Mən özüm həqiqi çox yatmaq istəyirəm. Depressiya çoxdur. Bilmirəm xəstəliklə əlaqədardır, bilmirəm yorğunluqla əlaqədardır. Yazın gəlişi ilə anlaşılmaz yorğunluq da insanın canına çəkir. Səbəbsiz əsəbilik, haldan hala düşmə, daim yatmaq arzusu. Bir çox vətəndaşlar bu hallarla hər yaz qarşılaşdıqlarını deyirlər. Bəs bütün bunların səbəbi nədir? Mövsüm dəyişiklikləri ilə bağlı insanlar biraz depressiyaya düşür, çox yatmaq istəyir, əsəbi olur. Nə deyə bilərsiniz bu barədə? Əlbəttə ki, bütün insanlara təsir edir də. Əsasən də xəstə insanlara, yaşlı nəslə təsir edir. Depressiya düşür, gərginlik yaşayır. Məsələn, təzyiq oynamaları çox olur. Var, iqlim dəyişiklikləri çox təsir edir insanlara. Bu, psixik xəstəlikləri olan insanlar üçündür depressiya. Bir də ki, mən hərdən fikirləşirəm ki, depressiya varlılar üçündür. Özlərini pulları qutaranda depressiya düşmüş hesab edirlər. Depressiyondayam deyib özlərini. Yəni... Ən son nə vaxt depressiyaya düşmüşsünüz? Ən son İstanbuldan gəlmədən öncə depressiyondaydım. Buraya gəldikdən sonra rahatladım. İlin yay aylarında orqanizmdə mübadilə prosesləri sürətləndiyinə görə sinir və endokrin sisteminin oyanma halları bir sıra xroniki xəstəliklərin və depressiyaların oyanmasına səbəb olur. Əsasən 18 və 25 yaş arası olan gənclərdə yay depressiyalarının ən çox bağlandığı faktorlar genetik faktorlar olsa da, onların sosial münasibətlərini tənzimləyə bilməmələri yay depressiyaların əmələ gəlməsində təkan verən ən böyük faktor kimi özünü göstərir. Eyni zamanda gənclərdə xüsusi arzular, duyğular, həyata keçəcəyi məqsədlər olur. Onlar bu məqsədlərini, bu arzularını zamanında həyata keçirə bilmədikcə, yaxud da il dəyişdikcə, fəsil mövsüm dəyişdikcə, onlar hədəflədiyi nöqtələrə çatmadıqda daha çox depressiv vəziyyətlərə qapılırlar və bu isə uzun müddət davam edəndə hətta dərin psixoloji və dərin fiziyoloji proseslərin pozulmasına səbəb olur. Psixoloq Vüsalə Əmiraslanova isə hesab edir ki, havanın dəyişkənliyi insanın əhval-ruhiyyəsinə birbaşa təsir göstərir. Həm havaların birdən-birə dəyişməsi, istilərdən soyuğa keçmə, soyuqdan istiyə keçmə, bu birbaşa fiziyoloji olaraq orqanizmə təsir göstərir. Əlbəttə ki, psixoloji zəif insanlar, hansı ki, profilaktika aparmırlar, hər zaman o aylarda öz psixologiyalarının möhkəmləndirməsi üçün çalışmırlar, o insanlarda daha çox çöküşlər yaşana bilir. Belə hallarda daha çox özünə qapanma olur, aqressiya olur, daha çox belə deyim, özünə baxımsızlıq yaranır xanımlarda. Bu problemləri hər etmək üçün əsas vacib məsələ özünü hər tərəfli araşdırmaq, psixoloji olaraq hansı aylarda, hansı vaxtlarda zəif olduğunu anlama və bu aylarda da daha çox fəaliyyətə cəlb etməkdir özünü. Psixoloq onu da bildirdi ki, depressiya bir neçə il davam edərsə, bu zaman psixoterapiya ilə yanaşı, nevroloji müalicəyə də ehtiyac yaranır.